salamlayıram hər kəsi. Deməli belə izlənmələrdən baxıram ki, sonuncu offroad videomuzu çox bəyənmisiniz. Düşündük ki, onu bir də təkrar edək. Və bu dəfə daha belə deyək də offroadda görmədiyimiz maşınları dəvət eləmişik. İnşallah ki, onlar da bu sınaqlardan uzaq çıxarlar. Ümumiyyətcə ekstrem 4x4 olaraq, yəni çalışırıq ki, hər dəfə yeni maşınlar cəlb edək və offroad sezonun açılışında hazırlıqlı daha çox maşınımız olsun. İndi demək ki, orada bir 10 maşın olsa, o 10 maşından sezon başlayana bir 4-5-i tam hazır olmalıdır ki, yəni istədiyimiz məkanlara daha rahat gedə bilər. Hal-hazırda evdən indi çıxmışam, düzdür, gec çıxmışam, amma yolumuz da az deyil. Yəni, baxmayaraq ki, Bakının içindəyik, hal-hazırda mənim evimdən 3 kilometr olar ki, çıxmışam, 57 kilometr yol göstərir. Yəni, 57 kilometr patrolla nəsə dəqiqə gedəcəyik, o da maraqlı bir mövzudur. İnşallah ki, toplanma yerinə mən yəqin ki çatmayacağım, birbaşa məkana gedəcəm. Orada nə baş verəcək, nə inəyəcək, onları artıq özünüz görəcəksiniz. İzləmədə qalın. Bu arada siz hələ də kanala abunə olmamışsa, kanala abunə olun və videoda gördüyünüz mövzular haqqında fikirləriniz maraqlıdır. Bu X7'den ne yaparsan ola qumluğa göstərə BMW gücün. Artıq Zirə qəsəbəsinə çatmaq üzrəyik. Yani buranın həqiqətən də yolları filan çox səliqəli və qəşəngdir. Həm də sakitçilik yerdir, havası gözəldir. Deməli bax, buradan döndük. Zirə qəsəbəsinə dönən hissədən sonra 9,4 kilometr yolumuz qalıb. Yəni mənə oradan zəng eləmişlər, dedim siz tərpənin, mən də gəlib sizə çatmağa çalışacağım. Yəqin ki, inşallah ki çox gecikməmişik. Təyin olmuş məkana gəldik, çatdıq. Yəni çox gec olmadan özümü yetirdim. Maşınlar artıq hamısı buradadır. Qeyd edeyim ki, burada görəcəyim maşınların 90%-ı ilk dəfədir offroadda iştirak edirlər, yəni bu dik yerdə yoxlayırlar. Ona görə də yəni bu maşınlardan yəni böyük performans gözləməyin bir adı yoxdur. Amma ki çoxlu sayda ilk dəfə deyirəm ki, bu qədər maşın bir yerdədir. Deməli burada bir dənə maraqlı maşın görürsünüz. Avtoproyektin Wrangler'in görürsünüz. Fəxri Əsədovun kanalında bunun videosunu da görmüş olarsınız. Mən Sportage Morang qalxardım. Range Rover Evoque. Yəni ki, bu dəfə həqiqətən də mənim səsim düşür-düşmür. Əsas odur ki, kadrlar var. Görə Evoque necə qalxacaq. Qəşən Evoque. FC. Testini etdik. 90 yoxlayırıq. Elə yox, dala qay, dala qay. Öldü, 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 öldü. Bunun üçün heç nədir? Gəl, gəl. Davay, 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 davay. Qaz, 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 qaz. Azər güvərik də biz bayaqdan sır da bunu da. Sən bu maraqlı da. Ha, 2.7 idi. Prosto elə belə dizelləyirlər.
Alo. Toyota Prado. Kalk kalk kalk. Geçen zavallı geçen. Hop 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 hop. Düz hele düz düz düz. Bir defa çıkmayacak. Buksır lazım. Düz düz. Sola bur, sola. Buksırda, ömür boyu buksırda gittin de. Toyota, Toyota'nı da açacak. Çıkardan masa mecbur patrol veya cip gelecek. Celal. Getti. Signalın işleyin. Pencereni bağla. Signal verende saklayarsan. Signalda saklayarsan. Düzelt rulo, rulo düzelt. Birinci ip kırıldı. İkinci ip gel. Celal, bu kırmızıdan koşak bunu. Ha olacak. Ha bu kırmızıdan koşak hemen. Bu yakışı dağıtlar. Dala verip dene çöğün, ben ipi saklayıram. Hep onu zaman yıktı. Sağa götür. Hop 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 hop. Yaxşıdır. Amin. Azca dala ver. Yüngül talçokla götür. Yüngül talçok. Ya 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 ya. Sağ sağ. Dart dart. Kırda kırda telesme. Hop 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 hop. Yaxşıdır, yaxşıdır. Bu qalxmalıdır. Təkərləri qəşəngdir. Yox, niyə belə eləməyəcək? Qəşəng də gedəcək. Qaz ver. Təzə yol açdı. Getdi Neymar, getdi. Qəşəng. Ay yaxşı. Şen vuru. Şen vuru. Sana ol geçen kalktı. Geçen. Bir şey rahat. Çok da rahat. Birinci etap isimlə mərhələsini keçdi. İndi keçid iki yerdən idi deyə bacardığımız qədər çəkdi. İndi gedirik ikinci daha çətin etapa. Görək orada başımıza nə gələcək. 1-2 maşın çıxmaq şərti ilə qalan maşınlar hamısı rahat şəkildə keçdilər. Gedə görək irəlidə nə gözləyir. Cəlala bax. Hamı keçdi, hamının axsağı keçdi bundan başqa. Vay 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 vay, bir avr olasan. Bu iki yedi Fradon'dan yaxşı yedirik. Yanasan para. Gözde gözde yol atın şu sana. Hadi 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 ha! Allah! Zor! Gitti. Oğlum davay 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 saklama! Bırak dizini. Hoppalana dedim ki yere böldü.
istəyirsən? Bana da basacak ya Frodo. Beşer Wrangler. Bu başka marşrut. Bu hala. Yok yok kardeş. 40 derece, 40 derece eğimlik var burada. Wrangler çıktı. Şimdi gelir. 4 motor Prado. Sen gelsin. Bırak. Qəşəy Prado! Qəşəy, qəşəy! İlişmə də, orada ilişmə. Hə, burda! Hop, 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 hop! Ayaq üstə döndərmə! Sağa, sağa! Yavaş, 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 Azca rulvu sağa vur, mənə qulağa seslənəmə. Aha. Ha, hassas da bırak. Hassas da. Ha, mən deyəndə cəllərsən. Ha, ver, ver, ver. Elə getsən aşağıdaydın. Ha, hassas da. Hop, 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 hop. Qəşşa, babun deyirdim. Toyotaların üzünə ağardan FC. Başkası yalandı. Bu da Karayelyan Cəlal. Cəlal, Cəlal, 100%. Ofisler yok abi, bu 2.7 gedir. 2.7 Prado. Bu gedmeyecek. Ya ya, bu gedmeyecek. Kazma, kazma. Kaşay, kaşay. En yakışı bu kalktı. 2.7 Prado. Ürək direkle yola saldı. Beşe. Həmişe belə qarda bu adamda. Beşe, gedəcək bu. Get, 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 get. O kalkan da. Kalkan da oğlum. Qəşəy, qəşəy hoppandı, amma çıxmayacaq o maşınlardan. Bugünkü qumbanlamız burada yekunlaşır. Yəni şahid olacaqsınız, bir dənə Tucson var. Həqiqətən də yəni buralara qədər gəldi, çıxdı. Yəni inanmırdım ki, gəlib çıxsın. Discovery də özünü yaxşı apardı. Onu da bir təbrikləyək. Wrangler-dəki heç. Hüseyin bunu offroad-a basmır əslində, amma qəşəngdir, qəşəng gedir. Saya bildiyim qədəriyle 13 maşın var. Yəni heç vaxt bu qədər maşın olmuyor. Çox maşın olmaq əslində biraz problemdir. Həmi nəyə görə problemdir? Həmi bir də görsən kimsə xəbərsiz ayrıca sürür özü üçün. Yaxşı kadrda ola bilərdi, amma çəkilməyib. Yaxud da ki bir maşın, iki maşın batır, qalırsan onları çıxartmağa və proses uzanır. Amma ümumilikdə hər şey yaxşı oldu, yəni heç kim maşını zərər görmədi. Hər şey qaydasındadır. Ümid edirəm ki, video xoşunuza gəldi. Deməli, bu video haqqında öz fikirlərinizi şərh bölməsində yazırsınız və təkliflərinizi daha hara getmək olar, daha harada bu tip sürüşlər eləmək olarsa altda qeyd etməyi unutmayın. Və ən sonda, əgər kanalımıza abunə olmamışsa hələ də zəhmət olmasa kanalımıza abunə olun və bildirişləri açın.